Buyur, ürək sözləri nə? Haradayıq biz indi? Üstüzül rayonundayım. Ah, yaxşı. Rayonun özündəsiz. Rayonun özündə, inşallah daşıda gedirik. Ah, yaxşı, yorulmayasınız. Kimin nə sözü var? Əliyinlə bütün işğal altında olan torpaqlarımızın hamısını azad edib, Azərbaycan bayrağını bütün işğal olmuş torpaqlarımıza dalğalandıracağıq. Allah inşallah. İnşallah. Allah hamı sağ-salamat gətirsin inşallah. Buyur, buyur. Mənim xalqıma sözüm odur ki, 30 ildir həsrətini çəkdiyi torpaqlardayıq, Allaha şükür. İnşallah axıra qədər gedəcəyik. Əmimizə demək istəyirəm ki, narahat olma, uzaqda deyiləm, öz vətənimizdəyəm, Qarabağdayım. Sağ olun, Allah sizi var eləyəm. Eşq olsun Azərbaycan əskərinə. İnşallah qələbə bizlə. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan. Allah sağ olsun. Sağ olun. Sentyabr müharibə başlayan günü mən getdim könüllü yazıldım. Sentyabrın 29-u zəng vurdular bankomatdan. Bəs könüllü yazılmısan? Getmək istəyirsən mən dedim bəli. Dedilər 20 dəqiqə yol burada dedim baş üstə. Gəldim bankomata, elə gəldim ki Ağcabədən könüllü yazılanlar ora yığılır. 40 nəfər yığıldıq. Bankomatdan bizi apardılar taxta körpüyə. Düzü getdik bir gün qaldıq orada. Səhərsi bizə forma və forma zad verdilər, bizi göndərdilər Beyləqana. Beyləqanda insali hərbi hissədə bizə silah və hər bir şeyi orada branjlı hissədə hər bir şeyi verdilər. Oradan da bizi göndərdilər Füzuliyə. Haradasa ayın bir olardı. Ayın biri biz getdik Füzuliyə. Füzuliyədən də getdik və Füzulinin hansısa kəndi idi, prosesi yadında qalmayıb. O kətdə sırf elə bir könüllülər, 216 nəfər könüllüydük. Elə bir ki, 40 nəfər Ağcabəddən gelmişdi, prosesi obrilərdə çox rayondan var idi. Lənkaran idi, Beyləqan idi. Hərisi bir 7-8 dənə rayon könülləri olardı. 216 nəfər idik. Bizi orada Füzulidə insali hərbi hissədə canıb generalımız Mahis Bərxudarov gəldi, bizlə danışdı. Ondan sonra bizə silah sursat və patron zat hər bir şey verdilər. Bizi göndərdilər qabağa döyüş bölgəsinə. Biz Qaraxanbəyli kəndində olanda gəldilər ki, bəs könüllü və neytralda 5 dənə şəhidimiz var. Də bunları gətirmək könüllü elə bir uşaq yan dedi. Nətər deyim, gedib orada qorxuya düşəcəksə getməsin də. Düzdür, mən könüllü çıxdım ki, mən də gedirəm. Əlavə mənim kətçim var idi, Təbriz. O da çıxdı, Talib var idi, o da çıxdı. Yəni bunlar hamısı, bunlar da Ağcabədən idi. Biz elə bir ki, Ağcabədi könüllüləri harca bir 10-15 nəfər öcə bir yerdə idik. Dərə yol var idi, elə bir 2 kilometr, 3 kilometr o yolla getdik, sırf şəhidi gətirməyə gedirik. O şəhidlərimiz də elə bir yerdə qalmışdı ki, nə o ermənilər gəlib götürə bilirdi, nə bizimkilər. Prosto biz o dərə yolla getdik, də geriyə elə bir ki, mayor var idi, komand şey verdi ki, rasiya ilə. Mən deyəndə siz artilleriya ilə vurun, bunlar keçib şəhidləri götürsünlər. Biz o dərə yolla getdik. Bizə deyirlər ki, gözləyin. Ücə bizim artilleriya vurmağa başlayanda biz keçdik şəhidləri götürməyə. Düzdür, biz ücə uzunma keçəndə də deyirlər, dayanmaq olmaz da. Dayanın, snayperlə vuracaqlar. Elə bir ki, deyirlər, yəni elə ki, hərəkətdə olun. Məsələn, 10 metr rəllədin uzan yerə. Belə-belə düzdür, biz oradan 5 dənə şəhidimizi çıxartdıq. Əlavə bir dənə də erməni leş gətirdik. Biz şəhidlərimizi gətirəndən sonra ücə bizə komanda gəldi ki, axşam hücum eləyəcəyik. 216 nəfər prosto 2 yerə böldülər bizi. Obrı istiqamət ilə parçası bir 100 nəfər Cəbrəl istiqamətinə getdilər. Amma biz 116 nəfər Füzuli istiqamətinə. Biz orada Füzulidə getdik, düşdük. Orada da könüllü olduğumuza görə bizə dedik ki, bizə dərs zad, təlim zad heç nə lazım deyil. Sırf bizi harada döyüş gedir, verin ora. Bizi oradan elə bir ki, bizə bir mayor starşılıq elədi, bizi çay yolu ilə Füzulidə. Alxanbəyli kəndinin yuxarısında, deyəsən, Qaraxanbəyli kəndi idi. Orada çay yolu ilə biz getdik. Haradasa 116 nəfər. Getdik orada bir gecə gözlədik. Elə bir yer var idi ki, gündüz oradan keçmək mümkün deyildi. Ancaq gecə keçmək lazımdır. Çünki snayperlə vururdular. Münamiyyotla snayperlə vururdular. Gecə gözlədik, gecə haradasa saat 2 olardı. 2-3 radələri. Oradan elə bir ki, bir-bir də, yəni talpa keçmək olmazdı. Ən aşağısı aramız 5-6 metr idi.
Gecə ilə hamımız dolduq Qaraxan Vəli kəndinə. O ilə bir uçuq evlər yenə də 5-5, 10-10 bölündük. Orada ilə bir ki, bir onların bir postları var idi. O post sırf betondan idi də. Bizi ona görə elə bir ki, verdilər ki, o post almağa görə. Hücuma keçəndə də sep şəklində keçdik. Hər birimizin arası 4-5 metr olardı. Hücuma keçdik. Hücuma keçəndə həmən o Füzulidə o post yəni çox çətinliklə alındı. Orada biz çox şəhid verdik. Yəni bizdən qabaq da çox şəhid verilmişdi. Hətta xüsusi təyinatlılar da orada çox şəhid vermişdi. Biz orada olanda elə bir orada əsgərlər var idi, onlar bizə dedi. Biz elə bir ki, hücum elədik, onlarınca o həmən o betonlu yerdən elə bir tankları bizi vuranda, orada elə bir ki, beton idi, o baza var idi orada, belə deyim. O tank bizi vuranda komanda verdilər ki, dolun bala, həmən o xəndəyə. O həmən xəndəkdə 4-5 metr dərinlikdə olardı, 200-300 metr uzunluğu olardı. Komanda verdilər dolun ora, biz orada gözlədik. Dedilər, bilmirəm, gecə saat 12-yə, bir həkim orada gözləmək olacaq, gecə hücum eləyəcək. Bilmirəm, elə bir yuxarıdan komanda gəldi ki, dəyə hücum olunmasın. Orada gözləsinlər. Biz orada gözlədik, bizi gecə oradan böldülər. 47 nəfər qaldıq orada. O 116 nəfərdən obri könüllüləri, obriləri ilə bir sol istiqamətə böldülər. Elə bir ki, o hərbisə, nə idisə o baza, onların postu. Orada şəxsi heyətləri də çox idi. Oranı elə bir akrojen almaq istəyirdik. Bizə komanda verdilər ki, özünüzə orada yer qazın. Yəni xəndək olsa da Munamı 30 adda qəlbə zad gəlib dəyməsin. Düzdür, orada o Füzuli biraz şey yeri idi, nətər deyim. Ondan sonra Allah, yeri qazdıqca ilan çıxırdı. 3 dəfə yeri qazdıq üstündən də ilan çıxdı. Elə bir ki, həmən gecəsindən yağış başladı. Biz də elə bir oraya piyada getdiyimizə görə biz 100 saat heç nə götürmədik. Puşlatımızı, zadımızı hamısını qoyduq, getdik. Hərbi sizə komandırı dedi ki, siz puşlatsız gedin, mən göndərəcəm. Biz puşlatsız getdik, orada elə bir ki, flaş çadır, zad heç nə yoxdur da. Üçə səhərsi bizə dedilər ki, suya, yeməyə, hər şeyə qənaət eləyin. Elə bir dənə suyu verirdi, deyir ki, qurtum için. Biz üçə onda bildik ki, biz üçə mühasirədik. Elə bir ki, bura giriş-çıxış yoxdur, təminat gəlmir. Çünki təminat gəlsəydi, bizə deməzdilər, ax suyu qurtum için. Bu şey yağış da başlayıb yağır. Biz də yer qazmışıq. Prost qazsaq da üstünü örtməyə heç nə yox. Flaş çadır, heç bir şeyimiz yoxdur. Bir gün bizi yağış vurdu, suyun içindəyik. Səhərsi paltar əynimizdə qurudu. Bizə də komanda vermirlər, nə çıxmaq, yəni ki, dedilər ki, girişi çıxışı vururlar, ona görə burada oturmalı olacaq. İşte, yuxarıdan komanda əmr gözləyirik. Hücum desələr, hücum eləyəcək. Hara desələr, ora hücum eləyəcək. İkinci günü yenə yağış yağdı. Uca hamı palçın içindədir, avtomatlarımız suyun içindədir. Hamı uca avtomat elə bir qoyub qırağına, bu formada oturub, birdən elə bir ki, adamı yağış suyu vurur, o titrədir sən getişlərini vur, dəyirir bir-birinə. Da o formada yaxdan hamı titrədir. Orada Füzulidən bir nəfər var idi, onun adı yadımda qalmayıb. Elə bir onda hər bir tərəfdən gəlmişdə, heç kimi, heç kimi tanımırdı. Mən orada elə bir tanıdığım bir öz kətçim idi. Biri də qohumum Talif var, o idi, qonşu kətdən idi. Biz 6-7 Ağcabədili bir yerdə idi. O bir Ağcabədlilər bölünüb bölgələrə. Elə bir yarısı o Cəbrail istiqamətə gedib, yarısı o Füzulidə o biri kətlərə bölünüb. Orada gecə gördüm ki, məni durğuzdular, gördüm ki, yox, don atırıq da, gecə saatlarsa ki olardı. Mütəhid də nətər deyim, çub aşağı, yerdən qalxa bilmirik, palçın içindəyik. Həmən o Füzulidən orada bir nəfər var idi, o gəldi məni qaldırdı. 3 nəfər qaldırdı, orada elə bir torpağa belə tökürdü belimizə. Bir-birimizi masaj eləyə-eləyə altıda da gördük ki, bunlar don atıb. Nətər don atıb, yağış suyu vurub ki, 3 gündür su vurur, palçın içindəyik. Bu məni aldandan sonra mən başladım, bu 47 nəfər, hamısı da palçın içində uzanıblar. Düzdür, onda minamiyot gəlib düşmüşdü, qəlbə gəlib bir nəfərin dizinə dəymişdi. Onu çıxartmaq olmur, da, o da uzanıb qalmışdı yerdə, palçın içində. Heç nə yoxdur, da nə kulyonka var, kulyonkadan bir yerdir kəsən. Amma 2 saat qarol çəkirik, yox heç. Da qırıb elə, çıb elə bir qıraqlardan qarol çəkirik. Elə bir orada nə qədər qaldıq, 2 saat posta çıxırdıq. O olduğumuz yerdə də, orada baxma da deyirdik gecə gələrlər, əsas gecələr. 3 gün keçəndən sonra
Üzə mayor gəldi. Nə tər olsa artilleriya vurdu, ya nə tər yol açıldı, mayor gəldi ki 47 nəfər palçığın içindədir. Hamımızındakı avtomatımız suyun palçığın içindədir. Heç birimizinki atmır. Üzə oradan bizi çəkdilər geri. Bizi geri çəkəndə prosto bizim elə bir yerimizə harca 500 nəfər səfərbərliyi ilə gəlmişdilər. Harca bir 500 nəfər olardı. Elə bir ki o zonaya böldülər. Biz könülləri oradan çəkdilər geri. Geri çəkdilər, 2 gün geridə ucə bizə paltar, zad, hər bir şey verdilər. Ucə bütün könüllüləri gətirdilər bura taxta körpüyə. Bura taxta körpüyə gələndə burada harca bir 4-5 gün qaldıq. Düzdür, burada qala-qalada yəni orada elə bir Ağcabəddən Səxavət idi, Ruslan idi, Şəmsdan idi. Biz hər gün 4 nəfər gedik, orada elə bir hərbi komandiri var idi. Adı Ruslan idi, polkovnik leytenant idi. Hər gün ona yaxınlaşırdıq ki, də biz döyüşə gəlmişdik, bizi burada saxlamayın. Çünki televizorda da canan prezidentimiz danışırdı, filan yeri alındı, filan kəndi alındı. O danışdıqca elə bir bizdə daha ruh yüksəkliyi yaranırdı. O elə bir polkovnik deyir ki, davuca iştatqa ilə gedirsiniz. Yəni elə bir kimin rüya istəyir, mən könlü gedirəm, belə yoxdur. Yuxarıdan elə bir kimin adı gəldi, o gedəcək. Bir neçə nəfər iştatqa ilə gəldi, apardılar, biz hələ orada yox, harca 5-6 gündür. Həmləsindən gəlmişdilər könüllü seçməyə. Ya iştatqı ilə kim əskərlikdə kəşfiyyat olanı, də kəşfiyyat taborunda olanı, snayperçi olanı, qumbaratan olanı, əsas bunları seçirdilər. Mən gördüm, yaxınlaşdı desəm atıcı olmuşam, mən aparmayacaqlar. Yaxınlaşdım, dedim ki, bəs mən də əskərlikdə qumbaratan olmuşam və könüllü getmək istəyirəm. Xahiş edirəm, imkan varsa mənə də yazın, mənə də aparın. Mənim adımı sağ olsun, kapitan idi, biri də baş leytinant idi. Prosesi orada birinci dedi ki, yəni ki, həmliyə seçirik də. Yəni dedim, müdafiədə oturmağa getmirsiniz. Yəni elə olacaq, dedi ki, keçib gedirsiniz düşmənin arxa tərəfinə, müasiriyyə düşə bilərsiniz. Yəni dedi, 90% ölümə gedirsiniz. 15 nəfər olduq o könüllülərdən. Əlavə məktəbdə olanlardan, o məktəbdə olanlar hələ döyüşə girməmişdi. Oradan da arası bir 20 nəfər də oradan seçmişdilər. Düzdür, 15 nəfərin içində amma 3 dənə Ağcabədi könüllüsü Şəmsdən, Səxavət mən idim. Bizi həmən günü axşam apardılar Beyləqana. Səhərsi bizə silah, sursat, hər bir şey verdilər, branjilet. Səhərsi ücə varca 34 nəfər idi, səhv eləmirəmsə. 34 nəfər getdik, hərbi sizə girəndə o şəhid olanların yerini gördük ki, bayraqlayıblar, şəkilini qoyub bayraqlayıblar. Düzdür, mən qumbaratan yazılmışdım. Ora hərbi sizə gedəndə, hamıya silah veriləndə, axıra biz 5 nəfər qumbaratan qaldıq. Elə təsadüfən 4 nəfər verdilər, axıra mən getdim, bu mavi verilən qumbaratan bunokunu qırıq idi. Dedilər ki, buna gördülər ki, orada da düzdür, o verilən silahların hamısı erməni silahı idi. O qənimət silahları idi. Mənə elə bir çağırdılar, o kapitan var idi, kapitan Sadiyev. Çağır dedi ki, bəs səni hara verək? Də yəni ki, başqa nəyi bacarsan, bu pikap maşınların üstündə deyir ki, yata bilərsən, o, bilmirəm, pika idi, nə idi? Mən də deyim, fərqi yoxdur, hara verirsiniz, verin. Elə bir anı fikirləşdi, dedi, elə manga komandiri yer var, ora boşdur. Şəhid olub, dedi. Allah rəhmət eləsin. Dedim, problem yoxdur. Mənə verdilər manga komandiri. Üzə bizim hamımız silahlandıq, gənə orta saat 12 olardı, biz çıxdıq. Daha doğrusu demirlər hara gedirik. Biz getdik, səhv eləmirəmsə Cəbrali idi. Bir dağ yerdə, müdafiədə də elə bir səpələndik dağ kimi yeri idi. Elə bir 10 metr ara bıraxa yer qazdıq, özümüzə müdafiə yeri seçdik. Elə bir 2 saat elə orada qaldıq, qəfər komanda gəldik ki, gedirik. Dolduq maşınlara, biz elə bir 34 nəfər gedəndə əlavə orada həmlənin elə bir şəxsiyyəti var idi. 100 nəfərdən çox idi, 3 dənə bölük idik, mən 3-cü bölük deyədim. Biz dolduq maşına gecə ilə oradan çıxdıq. Getdik biz Hadrut'a. Hadrut'da töküldük. Biz orada təlim keçdilər ki, burada ya bir gün qalacaq, ya iki gün, ondan sonra hücuma keçəcəyik. Biz orada iki gün qalandan sonra gecə biz oradan çıxdıq. Bir kolonda çıxdıq. Darısı 115 nəfər idi, nə qədər idi, həmlənin taboru idi, başqa taborda var idi. Burası bilmədim hansı taboru idi. Biz oradan starca bir 7-8 saat yol getdik. Amma gecədə səhər işıqlananda biz ucə elə bu ki, o həmən yerə çatmalıydıq.
Çünkü gündüz sürmək olmur. Də, işıqlarda keçidilər. Biz orada tökülücə bir kolonda meşə yoluyla getdik. Daha doğrusu bilmirəm haradır. Sən demə ora Xocavət meşəsiymiş. Sıldırım qaylardan qalxaraq, dərədən, təpədən keçərək, Xocavənd meşələrindən cıvırlardan keçərək şuraya gəldik. Yüngül silahlarla, tapancalarla, süngü bıçaqla mübarizə apardı. Oradan sonra Şuşa meşəsində getdik bir yerdən müdafiə qurunduq. Bizə elə bir arxadan kömək gələcəkdi. Biz bir yerə elə bir ki, hücum eləyəcəkdik də. Amma o getdiyimiz yer bilirəm ki, elə bir ki, ora nətər deyim. Ora elə bir ki, alınmış yer deyil də. Biz kəşfiyyat formasında keçib getmişdik arxıya. Biz elə bir ki, o xüsusi təyinat orada elə bir ki, gedib olaraq Şuşaya çıxmışdılar. Prosto Şuşa tam alınmamışdı. O Şuşa elə bir alınandan harca bir 13-14 gün qabaq. Ora elə bir ki, Şuşaya sızmışdılar. Prosto həmləni gözləyirdilər ki, həmlə kömək gəlsin, çatsın. Ondan sonra müca oranı elə bir ki, ələ keçsinlər. Biz orada elə bir ki, meşədə haradasa 2 gün, 3 gün qalandan sonra arxadan kömək gözlədik. Bu kömək gəlib elə bir bizə çatdı, axşam saat 8 olardı. Düzdür, bəzi yerlərdə video çəkmişəm orada. Prosto bu birinci döyüşlərə gedəndə telefon cihazə yox idi də. Amma həmliyə gedəndə özümlə gizli telefon götürmüşdüm. Bəzi yerlər çəkməyə görə. Biz orada meşədə elə bir ki, 3 gün qalandan sonra o kömək gəldi, çatdı bizə. Gəlib çatanda həmən gün axşam elə çatdılar, 1 saat olardı. Ermənilər indi bizim koordinatı götürmüşdülər. Bilmişdilər orada bir elə şəxsiyyət var. Namiyotla bizi vurdular. Meşədə olanda orada video da çəkmişəm. Böyür tərəfimdə, səhv eləmirəmsə adı yadımda deyil, amma onu biləyəm ki, göy çaylı olmalı idi. O böyürümdə elə bir uzanan video da orada çəkmişəm. Üşür, burası Şuşan dağıdır. İnşallah buradan sağ salama çıxıb gedəndə videoya evdə baxacağım. Qoca, inşallah nətər olacaq? Qismət ilahidəndir. Ağır sınaqdır. İnşallah sağ salamat qayıdaraq evimizə şükür. İnşallah, inşallah. Amin ya Rabbim, amin. İnşallah. Anamızdan, batımızdan, qardaşımızdan. Gəlməyə bax. Bu da Şəmistan. Azərrim o. O həmən qardaşın minamiyot düşdü. Düzdür, biraz məndən elə bir ki, 1 metr qırağa çıxdı, amma qəlpə onun qılçasını apardı. Qılçasını elə bir ki, sümüyün kəsdi, ətdən sallanırdı da biz onu götürəndə. Onu biz şeydə gətirdik, parçanın arasında gətirdik, çıxartdıq geri. Harca bir 3 kilometri. Çünki ağrı çox verirdi deyə onu qucaqda götürmək olmurdu. Vanniyə düşmək deyirlər. Məndə də elə bir hal oldu. Başımda ağrılar var idi, amma görürdüm ki, taqətim var deyə gedə bilirəm. Ona görə böyük komandana heç nə demədim. Bizim 12 nəfərimiz orada yaralandı, Şuşa meşəsində. Düzdür, orada yaralananda biz özümüzü itirmədik. Ancaq can atdı ki, yaralıları oradan çıxardaq. Gecə saat artısa 12 zad olardı. Komanda verildi ki, yenə də qaba rəlləyəcək. Bizim bir elə bir hədəfimiz var idi ki, gev Şuşaya çatmaq. Biz o həmlənin də sifdədən hədəfi olub ki, Şuşa. Meşə yolu gedəndə elə bir yer var idi ki, o Şükət deyirdilər. Şükət istiqamətinə biz gedəcəkdik. Orada bizə elə bir ki, geridən koordinat verdilər ki, siz getdiyiniz məsəl üçün ya da belə koordinat verirdilər. Neçənci kilometr boşdur, da ora kimi rahat gedin. Biz elə bir yolla gedəndə elə bir ki, sol tərəfə də dağ istiqaməti, hər zə bir 200-300 metr hündürlükdə təpələrdir. Sağ istiqaməti də. Səhərə yaxın idi, gördük, traser gülləsi ilə uca döşədilər. Onlar atan kimi biz dolduq yolların qırağına kolluğa. Kolluqdur ki, gözlədik. Orada bizim böyülü komandiri var idi, sağ olsun. Quliyev cəsarət, belə qandan idi. Bizim elə bir yerə dirəndi ki, yola çıxa bilmirik. Elə bir ki, biraz arxa tərəf kolluqda. Biz o
O sağ olsun. Qabaqda çolu yara-yara. Biz elə bir ki, orada səhərə, qalsaydı, biz orada alacaqlar mühasirəyə. Həm də koordinatı verəcəkdilər ki, minamiyotla, nə artilleriyə ilə vurun. Bu Quliyev cəsarət düzdür. Çolu oradan yardı, biz oradan və bir-bir tez oradan keçdik. Elə bir ki, səhərə yaxınlarsa, yarım saat çəkdi bizim oradan çıxmağımız. Çıxdıq, girdik bir meşəliyə. Meşəlik də elə bir yer idi ki, arxa tərəfimiz dağdı, oradan bir yerdən çıxmalıyıq. İndi buradan çıxırıq ki, başqa istiqamətdən gedək çıxaq ora. Burada elə bir ki, bir nəfər qaçdı, elə bir ehtiyac üçün dedik görək, keçsin görə, o da bölük komandir idi. Ya birinci bölük idi, ya ikinci bölüyün komandir idi. Bu keçdik görək, atan yoxsa bir-bir keçək də. Topa keçsək, baxma da, ora nahadı vurarlar. Bu bir nəfər yürəndə sağ tərəfdən döşədilər, atdılar. Atanda da biz də gördük ki, buradan çıxmaq mümkün deyil. Ancaq bu dağı, bu dağın elə bir ki, arxa tərəfindən keçmək. Arxa tərəfini elə bir kol-kosluğuna keçib, elə bir ki, gəldiyimiz yerdən keçib, o bir tərə istiqamətdən elə bir dedilər ki, gedirik də. Amma onlar atır. Onlar atanda biz orada üç nəfər Kəlbəcərdən Elnur var idi. Şəmsdan bir də mən. Əlavə də bir nəfər idi, onun adı yadımda qalmıyor. Onlar atan istiqamətə biz atdıq. Amma arxa tərəfə bir-bir çıxırlar, bizimkilər keçirlər. Biz orada elə bir ki, atanda o Kəlbəcərdən Elnur var idi, o pekasını zarajıq elədi, onun pekası atmadı. Ona dedi ki, sən dur keç də, dur keç, biz onları elə bir ki, atıb ləngidirik. Kəlbəcərli həmən o Elnur, o keçdi, onun dalınca da biz bu meşəni biz keçdik o tərəfə. Haradasa bir 200-300 metr hündürükdə olardı. Amma meşəlikdir də. Onlar elə bir ki, pekadır. Nə ilə gəldi səpirlər. Hara gəldi səpirlər. Biz üçün bu dağı keçdik arxa tərəfə. Oradan elə bir ki, nətər deyim, haradasa bir 5 kilometr, 6 kilometrdə getdik. Başqa bir yerdə göl tapdıq. Bir qurtumda suyumuz yoxdur. O göldən elə bir ki, göldə palçıqlı su idi də. Onu tökdük, elə bir qav var idi. Puturqada o su qavlar, boş qavlar. Puturka qabına töküb, o puturka qabının ağzına parça çıxıb elə bir içirdik ki, palçıq getməsin. Suyu sümürüb içirdik. O parça elə bir ki, palçığın qabağını kəsirdi. O bulandıq suyun qabağını elə bir ki, o zircibilin qabağını kəsirdi. O su içəndən sonra elə bir bizə koordinatı başqa yerdən verdilər ki, oradan keçəyirsiniz. Orada meşədə gördüm ki, gecə səhərə qədər qaytarıram. Də o münamiyyət gördüm ki, onun təsirini indi gəlir, bir gün keçmişdi üstündən. Düzdür, bölük komandırına dedim, o yazdı məni, o məni göndərdi qospitala. Mən gəldim Beyləqana qospitala, düzdür, o da orada elə bir yaralanan var idi, vanniyyə düşən var idi, biz harca bir 15-16 nəfər olardıq. Mən gəldim, düzdür, qospitala getmədim. Gəldim hərbi hissədə, bir gün qaldım, da orada dedim ki, mənim heç nəyim yoxdur, qayıdıram geri. Təzədən bir də qayıtmış şüya. Orada Çanaqçı kəndi var idi. O kəndə çatdıq, orada bir gündə qaldıq, səhərçi ücə... Səhərçi ücə Şuşan dedilər ki, ücə alınır. Ücə Şuşada bərk atışma gedirdi. Amma mən elə bir qospitala qayıdıb, ora qayıtmağıma görə o Şuşanın özündə atışmada mən ola bilmədim. Amma o meşələrində, nətər deyim, o bəzi kətlərində oldum. Salam aleyküm. Hər kəsi salamlayıram. Azərbaycan xalqını təbrik edirəm. Axır ki, bu qələbə bizə nəsib oldu. Mən burdan bütün Ağcabədi əhlini salamlayıram. Ağcabədi könüllülərini salamlayıram. Öpürəm, qardaş. Təbrizi, Həsəni, sonra Şəmistanı, ümumiyyətcə bizlə çin-çinə döyüşən qardaşların hər birini salamlayıram, bağırma basıram. İnşallah az bir müddətdə qayıdırıq özə Ağcabədimizə. Biz gəldik Şuşaya. Şuşaya gələndə Şuşada evlərdə yerləşdik, Şuşa təmiz alınmışdı. Evlərdə yerləşdik, bir neçə gün keçdi, artıq bir 3-4 gün. Elə bir ki, komanda verdilər ki, bir 14 nəfər könüllü və elə bir əməliyyat var, ora gedəcək. Amma demirlər, hara gedəcək. Prosto biz özümüzlə elə bir danışdı, dedik, yaqın ki, ya neytralda şəhid var, ya hansısa bir şəhid olan qardaşlarımız var, onları hansısa bir meşədə axtarmağa gedirik. Amma bilmirik, hara gedirik. Biz 15 nəfər, 3-cü bölükdən 15 nəfər seçildik. Biz maşınla getdik, meşə yolu getdik, harca bir 50 kilometr getdik və bir meşədə töküldük. Töküləndə üzrə dedilər ki, bura laçındır. Amma ateşkəs olunub, atmağa icazə yoxdur. Bizə elə bir ki, təlim keçdilər ki, əgər orada töküləndən sonra assalar, gördünüz atırlar, siz atın. Amma dedilər, ateşi birinci siz pozmayın. Biz haradasa bir 20 kilometr piyada meşəli ilə, qar meşəli ilə getdik.
Sən gözəl qardaş, sən tural qardaş. Salam əleyküm. Ay, salam əleyküm. Çatdı ucu dağ bu formadadır. Da 5 metr qalxırsan, 5 dəqiqə dayanırsan bir də, o qədər hündürdür ki. Düzdür, aşağısı meşəlik idi, amma yuxarısında meşəlik yox idi. Meşəlik yolda daha rahat orada ağaclardan tutub getmək, qalxmaq. Amma meşəlik olmayanda ucu keçəl dağlardır. Ora qalxmaq biraz çətin olur. Biz ucu getdik, amma bizə verilən koordinatdan əlavə biz bir dağ keçmişik qabağa. Bildik ki, Laçın torpaqlarıdır, da bizim torpaqlardır bura. Kim oldu olsun, da erməni olmur, kim oldu olsun. Qələbəni də biz qazanmışıq deyə bizə yəni komanda versəydilər ki, birbaşa Yerevana girmək lazımdır. Yəni biz fikirləşməzdik ki, orada öləcəyik, qalacaq, yenə gedəcəyik. Hara desələr, gedəcəyik. Biz getdik, həmin o yüksəyə çatdıq, ermənilərlə qarşılaşdıq. Düzdür, orada da videolarımız var ermənilərlə qarşılaşanda. Hə, qardaşlar, sizin hamınızı Laçın dağlarından salamlayırıq. Bax, bizim arxamızdakı, bax, birinci hissə bizim, ikinci hissə, bax, o şərəfsizlərdir, durub orada. Biz deyirik, Qarabağ bizimdir. O şərəfsizlər bilsin ki, bura kimi gəlmişiksə, hara kimi lazımsa gedəcək. Yəni, bu qarla, bu vəziyyətdə biz gəlib bura çıxmışıqsa, burdan bizim geri qayıdışımız yox. Nə geri qayıdışımız yox. İki qovan kimi qovacaq. Kimi gəbərdər yox. Lazım olsa Yerevana kimi qovalamalıyıq. Mümkün deyil, onların çıxışı yoxdur. Bax, doğuşandılar, bax. Bax, bu görüşən şərəfsizlər ermənilərdir. Ay, Qarabağ, Azərbaycanındır. Prost ermənilər orada rusca danışdı. Və bizdən elə bir nəfər rus dilini bilən vardı. Keçdi qabaq onlarla danışdı. Ermənilər elə bir buna rus dilində dedi ki, sizi də evdə gözləyən var, bizi də. Ya gözlüyün sırf məramlar gəlib sizi dəyər, siz oturarsınız, bizi dəyər, biz oturarıq burada. Biz də dedik ki, bura sizin torpaq dərdə, bura Laçındır, Azərbaycan torpaqlardır. Sürməramlar gəldi, gəlmədi. Yəni, bu torpaqlardan çıxan. Düzdür, onlar bizə dedi ki, bir gün vaxt verin, sürməramlar gəlir. Bizdə də o üstümüzdə bələdçi də zəh vurdu. Rasiyanın yuxarı dedi ki, bunlarla qabaq-qabaq, bunlar deyir ki, gözləyən sürməramlar gəlsin. Düzdür, yuxarıdan dedilər ki, orada gözləyin. Dən dedilər, nə badə geri çəkilmək də. Bizdə də ki, geri çəkilmək, orada yəni ölsək də, orada açma olsa da orada öləcəkdik. Amma geri çəkilmək söhbəti olmayacaqdı. Orada gözlədik, sürməramlar gəldi. Ermənilərə dedi ki, burdan çıxın. Düz deyil, orada bayrağımızı saçdıq həmən o zirvəyə. Allah gəldi, yüksək zirvəmizə götürdük. Allahın bu günə şükür olsun, qardaş, şükür olsun. Hər kəsi burdan salamlayırıq, Laçın dağlarına. Azərbaycan xalqına salamlar olsun. Axır ki, o şərəfsizləri burdan qavub, öz bayrağımızı burada dalğalandırır. Şükür. Dalğalan qurbanı olduğum, dalğalan. Belə çək qobu dağı hər yer. Masum zirvələrindən Azərbaycana salamlar. Bütün hər yer göğsündəki Azərbaycan igidləri haradadır? Hansı yollar aşırıq piyada gəlib çıxıb? Deyək, hamısı Laçın dağlarıdır. Orada elə bir yer idi ki, biz o yeri götürsəydik, ermənin 5-6 dənə postunun təminat yolu kəsilirdi. Biz o Laçın zirvəsini götürəndən sonra canab generalımız Mais Bərxudarov Zəhvur və öz təşəkkürünü bizə bildirdi. Sağ olsun, bizim əziyyətimizi dəyərləndirdi. Damın bura, sağ ol Tural. Ağcabədlərə eşq olsun. Sağ ol, öpürəm. Laçın dağlarında. Sonra dəyərlərə xidmət eləməyəcəm. Ha, bundan gözəl xidmət var. Dombırıb yetirmək. Dombırıb. Biz 5 gün orada qaldıq, 5 gündən sonra gəldilər, bizi əvəz elədilər. Əvəz elədilər, da biz düşdük Şuşuya. Da Şuşuya düşəndən sonra da bizi ucaya gətirdilər Beyləqana hərbisiyə, oradan təxris elədilər. Mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Ailələrinə səbir diləyirəm. Şəhid olan qardaşlarımın analarının əlindən öpürəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Allah hamısının canını sağ eləsin. Mən bir dənə Allaha şükür eləyirəm ki, yəni bu qələbəni biz qazandıq. Düzdür, mən o müharibə başlayan vaxtları başlamamışdan 5-10 gün qabaq mənim arzum o idi ki, də sırf müharibə olsa getmək. Də deyirdim, o Qarabağ torpaqlarında alınmanı bir gün olsa da orada iştirak eləmək. Allaha şükürlər olsun, getdik iştirak elədik. Yəni, inlə belə də müharibə başlasa, yenə könüllü yazılıb getməyə hazıram. Allah prezidentimizin də canını sağ eləsin. Çox sağ olsun. Şərəfsizlərin mallarına bax, yə. Hamısını qoyub qaçıblar. Hər, eşq olsun. Sağa və dürək sözü de. Həmən deyirəm ki,
balası bak burada ne işi var idi. İnşallah da bunları bak böyle kavacayın. İti kovan gibi. İnşallah. Allah'ın çömekle bak buradan. Buradan mescen salacayın özümüze. İnşallah kaka inşallah. İnşallah Karabağ bizimdi. Yani... Al. Son damla kanımıza kadar dövüşecek. Elbette ki her iş. Torpakta koymayacak. Kalın. Ana vatana can fedadır. Buradan bütün Ağcabədlilərə salam göndərirəm. Salam. Bax, üçümüz də Ağcabədliyik, bax. Ağcabədlilərin hamısına salam. Mən də ki, kamerələrin mallarına bax. Üçümüz də Ağcabədliyik, qardaşlar. Qarabağlılar, Ağcabədlilər. Yəni, Ağcabədli uşaqları at oynadır. Hər kəs salamlayırıq buradan. Salam olsun Azərbaycana. Şuradan Azərbaycana salam. Şu Azərbaycandır. Eşq olsun həmlə bölüyünə. Salam, salam. Belə qara salam. Bəsdir, Azərbaycan və Kəlbəcərə salam deyim də burada. Azərbaycan hər bir qarış torpağı bizimdir. Sağ olsun, Tural qardaşımız imkan vermiyib. Bir dənə su qaynadır, imkan vermiyib bizə qarız su içir. Həki! Canavarlar da bundan. Canavar gəlir, welcome to Laçın. Laçın da, neçə metr yüksəklikdə. Abi, welcome to Laçın. Eşq olsun burdan Azərbaycan xalqına. Öpürük hamımızı. Düşmüşdü o canavarlar da, canavarlar. Həmlə bölüm, üçüncü bölüyle eşq olsun həmlə bir daha. Öpür yanımızı. Can qardaşlar, can. Nə varsınız burada belə? Ey qardaş, bax, əvrisidirəm qarda. Neyiniyim dağın döşündə? Can, can. Laçın dağlarındayım. Aya, Laçın dağlarındayıq. Allah canımızı sağ eləsin. Amin, amin. İstanıb, indi çalışırıq ki, qurudaq. Qardaş, bir sənə demək istəyirəm. O şəhərdə A7 deyib çıxıran qaqalar var. Gəlsinlər da. Onlar gəlsin bura. Əsas görək A7 kimdir da. Salam aleykum. Biz hal-hazırda Şuşadayıq. Yağış yağır, çadırın altındayıq. Oyda. Bir şey qalmayıb, qaqa. Burada Laçın dağları. Çox arkadaşlar. Bu necə yetirir? Deymə bulma. Öpürük.